Fransanın məşhur Le Monde qəzetində Ermənistan-Azərbaycan münaqişəsinin başa çatmasından sonra 100 minlərlə Azərbaycanlının doğma torpaqlarına qayıtmaq arzularından bəhs edən məqalə dərc edilib. Məqalədə erməni işğalı nəticəsində torpaqlarından didərgin düşmüş insanların öz evlərinə qayıtmaları ilə bağlı fikirləri yer alır. Qeyd edilib ki, məcburi köçkünlər 26 il ərzində öz torpaqlarına qayıtmaq arzusu ilə yaşayıblar. 78 yaşlı Ülkər Allahverdiyeva jurnalistin sualına cavabında "Hökumətimizə etibar etmişəm və bu gün də etibar edirəm. Qələbəyə görə prezident İlham Əliyevə təşəkkür edirik və torpaqlarımıza qayıtmağımızı gözləyirik" deyib. Məqalədə bildirilir ki, işğal altında olan ərazilərin azad edilməsi hər zaman Azərbaycanın dövlət siyasətinin tərkib hissəsi olub. Xalq daim doğma yurduna qayıtmaq arzusu ilə yaşayıb. 1990-cı illərin əvvəllərində Dağlıq Qarabağın və onun ətrafında yerləşən yalnız azərbaycanlıların yaşadıkları 7 rayonun Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilməsi, aparılan etnik təmizləmə nəticəsində 600 mindən çox azərbaycanlı doğma yurdundan didərgin salınıb. Yazıda o da qeyd edilib ki, Qarabağda ərazilərin böyük hissəsi minalanıb və təhlükəsiz yaşamaq üçün əvvəlcə bu ərazilər minalardan təmizlənməlidir.